hər bir kəsin özəl gülüşü var və bu özəl gülüşü əgər xüsusi bir parlaqlıq, heç bir estetik müdaxilə olmadan mükəmməli bəxş etmək istəyirsinizsə, o zaman müraciətiniz kim olacaq? Təbii ki, Rafael doktora. Buyurun, əlaqə saxlayın, parlaq təbəssümün nə olduğunu bilin. Hər vaxtınız xeyirli olsun. Yenə də mən Bərat Dənizadə, dəyərli həmkarım, gözəl insan, dahi şəxsiyyət, xeyirxah, ana, Nurani təqdimatında gündüz gecə verilişi efirdədir, amma bugün bir yenilik nəsə hiss elədim, bir parlaqlıq, bir günəş, bilmirəm nə günəşdir, Nura, sənin işin elə parıldayır, kimə elə, sən belə deyim, bu dişləri borcudursan? Mən də hər kəsi salamlayıram, Baratın da gözündən bir şey qaçmaz. Bu gözəl dişlərə görə mən doktor Rəfailə minnətdaram ki, gülümsəyəndə rahat gülümsəyəcək. Bizim qonaqlarımız olacaqdır. Gedirik Şamaxıya qonaqlarımızı qarşılamağa. Hava çox soyuqdur, deyilənə görə orada qar yağır. Donuruq, artıq qar havasını biz hiss edirik. Günəşli gündüzün, aylı gecənin yorğun bilməyən yolçusuyuq biz. Bəli. Həm şərqdə, həm qərbdə, həm canıbda, həm də şimalda. Gündüz gecə yol gedir sizinlə, Baratla, Nura ilə. Nura ilə odur ki, yolçu yoluna gələk, təşəkkür edirik, çox sağ olun. Getdik. Nəhiz almışam axı, heyran olmuşam axı, qüvvət almışam axı, Şamaxıya Şamaxı. Nəhiz almışam axı, heyran olmuşam axı, qüvvət almışam axı, Şamaxıya Şamaxı. Bugün Şamaxı, qar, Qazaxdan qalan yadigar. Deməli, əzizləyicilər, hər birinizi salamlayıram. İndi deyəcəksiniz ki, bu yanındakı maşallah şqaf kimdir belə? Bir papağaç üzünüz adını görürsünüz, bir papağaç. Deyəsiniz, bu şqaf kimdir? Sağ olsunlar Nurayla, Barat mənim nəyi var? O qədər alik bunu elədi, alik onu elədi, qarğış eləyiblər ki. Bəli, sən kimsən, ay cavan oğla? Alik oxşamır. Çünki... Alik! Yo, Alik orada axtarmayın. Alikin əvəzi eləyən mənəm. Oy. Bugündən əvəzini mən eləyəcəm. Özünə nə tapşırıb, hamısını sizə elətdirəcəm. Variantı yox. Özünə ağırdır, hamısı ağırdır. Bilirsən, mən bilirdim. Alik mənə demişdi ki, o gəlməyəcək. Ruslan, bugündən etibadən biz səndən dost olacaq. Hər zaman mən udacam. Bilirəm ki, mən lüks istirahətlər edəcəm. Bir dəqiqə, hər zaman keçin dəfə deyəsən Qazaqda sən udmuşsun, düzdürmü? Bu dəfə imkan verir, mən udum ki, otelin içində mən istirahat edirəm, qarlı hava sənə yaxşıdır. Salam əziz izləyiciləri, sizi bir daha salamlayıram, çünki Nuranənin bu dəqiqə, bu zaman Barat çox gözəl əfəvrüyəsi var, çünki gündüz gecə bugün qonaqlı qaralıdır, dediyim ki, mənim qonaqım Vüsal, gəlsin bura Vüsal, o mənə kömək edəcək, qalib gələcək və Şamaxıda nələr olacaq, onu biləsən görəcəksin. Sən heç də çox sevim, mənim də qonağım var, bəli, dəyəli dostlar, hər vaxtınız xeyir olsun bir daha. Mənim qonağım bir daha bəyək vurguladığım kimi Respublikanın top modeli Aysel Xələfba, buyur xanım. Siz alqışlar mümkün deyil, özüm çalacağım. Hər kəsi salamlayıram, rəqib komandaya uğurlar arzulayıram, amma udmayacaqsınız. Mən də hər kəsi salamlayıram, məncə rəqib komandaya uğur arzulamıram, biz udacaq. Uğur yalnız bizim orada, biz demək, bəli. Oyuncu aparsın, nə deyək? Biz aparacaq onsuz da. Baxarıq. Nura, biz haradayıq? Şamaxıda. Ay, sağ ol. Şamaxıda nə var? Nə var, qar var Şamaxıda, Şamaxıda belə top modeli var. Qarla neynirlər? Qardan qar topu. İndi isə kim qardan ən tez qar adamı düzəltsə, o da qalib gələcək. Getdik. Bir saat mənə kömək eləyirsən, tez. Şaxta baba, şaxta can, harda sən bu vaxta can. Biz düzəldəcəyik qar adamı. Nə o, niyə həcəndarsan, ay Aysel? Ayda, əllərim dondu ilahi. Deyirəm ki, buna baxanda, deyir, oğlum yadullanın müsibəti bundan yaxşıdır. Valla, Alikin olsa ürəyə yanardı. Qoymazdı mənim əllərim, bax, belə donsun. Hə, bu da bizim qar adamımız. Nə gözəldir bu belə.
Əslində bizimki qaradanı oxşuyur. Bizimki qarğızdır. Sizinki misil piramidalarını oxşuyur. Uşağı da bizim düzəltdiyimiz gör. Əsl qaradanıdır. Hələ deyəcəm boy-boy uğur düzəldən canım. Hələ özü baxır. Bəs bizimki? Baxın, ayaqların üst üstə düşürməyiniz. Aysa, yaxın gəl. Necədir? Sizin qaradamını elə bir tox vuruqdur. Qaradamsa çox bizimki qaradamını. Məncə, tamaşaçılar. Qalib bizdə Nur Atan gəldi. Necə? Təbrik eləm. Bəli, Nur Atan. Bəs mən indi soyuq deməyə niyəcəm bu qarda? Soyuqdasın, necəyə əsəlin? Qarda! Bir tuz gəlsin Şamaxıda, biz qalib gəldik, biz qalib gəldik. Onları qaramasaq, günah olar. Deyirəm, öz ləzzəti var, ha? Özü də Şamaxıda belə bir qalıda. Star Hotel dedi, əsən bizim günümüz yaxşı keçəcək. Nə düşünürsən? Gidək? Gittik. Mən özə gedirəm. Mən də gedirəm. Yaxşı istirahətimiz olacaq burada. Kübar istirahəti qazanmaq heç də bizə asan da olmadı. Baxmayaraq, ay Elnur, dırnağım da qırıldı. Çox sevinirdim ki, gündüz gecə loqasından özümə dırnaq yüzətmişdim ki, dedim belə partladacaq, göz dəydi, çantamı götürdü. Deyəsən, çantasını mənə daşıtmaq istəyir, dırnağım da qırılıb. Aysel ilə yəqin bu qarda 100% baratla canamadlar. Hə, bu da deyəsən, buradadır bizim. Hə, gedək istirahət edək. Hər bir kəsin özəl gülüşü var və bu özəl gülüşü əgər xüsusi bir parlaqlıq, heç bir estetik müdaxilə olmadan mükəmməli bəxş etmək istəyirsinizsə, o zaman müraciətiniz kim olacaq? Təbii ki, Rafael doktora. Buyurun, əlaqə saxlayın, parlaq təbəssümün nə olduğunu bilin. İnşaatda yüksək keyfiyyətli tikinti materiallarını əldə etmək istəyirsinizsə, Ayan İnşaatda müraciət edin. Ayan İnşaatda Türkiyə, İran, Rusiya, Polşa, İspan və Hindistan malları, kafel metlaq, granit, keramogranit, mozaika, qabancıq, laminat, asma tavanlar və lambirin. Bütün bunlar əgər gündüz gecəyə baxıb buradan zəng etsəniz, qiymətlərdə sizə böyük endirimlər olacaqdır. Soyuq havadan sonra, yəni isti otağın yeri var idi. Bu deyirlər ki, Şamaxıda 400 uluslu oteldir bu. Hı-hı. Yəni indi hal-hazırda rayonlara gediş-gəliş açıldığına görə aləmi oteldir. Hər kəs burada istirahət edir. Sağ ol, Fərid. Qəribə soyadın var.
Mən öz soyadım əslində Qəribovdur. Sadəcə mən Türkiyə ilə işlədiyim üçün biraz çətin olur mənim adımı və soyadımı tələffüz eləmək. Ona görə mən orada heç adımı da deyə bilmirlər. Mən ancaq Qarib deyirlər. Amma görsən mən yaxşı deyirəm. Sağ Qarib. Qəşəng deyirsiniz. Elə düz mənim də soyadım hamı soruşur ki, Niyandronova. Maraqlı soyadınız var, Andronova. Yadda qalırıq. Yadda qalırıq düz. Gündüz gecədə bax gəlmişik. Bizim Şamaxıda 4 ulduzlu bizim star oteldə həqiqətən özümüzü starlara layiq. Necə deyim? Starların məkanıdır yəqin ki. Bəli, elə starıq. Aha. Yaxşıdır. Yəni mən belə taxtalı yerləri və taxta ilə necə deyim belə qədimi. Burası sinə taxtı. Yanaşı otaqlardayıq da biz. Oldu, onda get əynivi geyin, hazırlaş, istirahət et. Çünki axşam mənə nəsə sürpriziniz olmalı idi deyəsən. Axşam mənə sürprizim var. Okay. Yorulsam da maraqlı oldu, amma görə yaxırı necə olacaq? Birinci dəfə idi mən belə bir yarışda oldum, amma həqiqətən çox maraqlı gəldi. Mənzərə çox gözəldi, amma hava da çox soyuqdu. Aysel ilə Barat indi küçədədir, qardadır, amma maraqlı deyil yəni eynilərə. Amma eşitdiyimə görə Aysel hətta Baratı artıq döyüb, yəni məncə döyülməli idi də, çünki uduzdular. Yəni Barat uduzdurdu. Misal üçün, bizdə Nura xanım çox gözəl idi, amma Nuran üzünə də dedim ki, qar adamı mən tək düzəltdim. Amma heç olmaz, əsas nəticə itibarilə mən qalib gəldim. Hər şey əladır. Veriliş rəhbərliyinə xüsusi təşəkkürümü bildirirəm. İndi mən istirahat eləmək istəyirəm, çünki çox yorulmuşam. Dəyərli gündüz gecə izləyicilərim, hal-hazırda Star Oteldə starlara layiq star istirahətini edirəm. Bayaqdan elə baxıram, Şamaxıya gələsən, ulduzlara baxmayasan. Ulduzlara baxıram, ulduzlar mənə bilirsiniz nə deyir. Xoşlayıram da mən ulduzlarla danışmağım. Ulduzlar deyir ki, mənə Baratın bəxti heç vaxt gətirməyəcək. Çünki bu gündüz gecədə nə qədər ki Nura varsa, elə mənim ulduzum bu gündüz gecədə parlayacaq. Gündüz də parlayacaq gecədə. Hava da baxmayaraq soyuqdu, qardı, ay olur. Bu qarlı havaya baxmayaraq açmışam pəncərəni, baxıram. Çünki nə şaxtadan, nə istidən, nə borandan gündüz gecənin aparcısı qorxmur. Çünki biz gündüz gecədə bir yol almışıq, gedirik. Məqsədimiz də bu gündüz gecəli yolda sizləri daim maraqlı verilişlərimizlə sevindirək. Yəqin Aysel ilə Barat da bu soyuqda hardasa bir yerdə, yəqin özləri üçün tonqal zat qalıyıblar, meşədə ya ocaq qalıyıblar, üstündə sasikadan, kalbasadan yeyirlər ki, ac qalmasınlar. Barat da ki, maşallah, bu veriliş başlayanda Barat elə arıq idi ki, elə bu gündüz gecədə kökəlib nə boyda olub. Nəyəsə özü bilər, mən də gedim yavaş-yavaş starlı həyatını yaşamağa davam edim. Bəli, dəyərli dostlar, hal-hazırda qalmışıq, üşüyə-üşüyə, qarlı havada, sağdan canavar, soldan ayı, ortamda belə gözəl xanım Aysel xanımla. Harada Aysel? Allah bəlav versin, harada olacaq Aysel, soyuqdan ölürəm. Şamaxının yollarını gəzdirəm də gec-gecə, nə istəyirsən ki? Şamaxın yolu lazımdır mənə, özə qonaq gətirmirsən mənə. Bəs sən mənə söz verdin ki, biz udacıq. Mən düşünürəm ki, əsil kişi xəla odur ki, qadını belə deyək, xoş münasibəti ilə ələ alır, amma ki, ələ alıma baxmayaraq aldım, gətirdim, dəvət elədim. Uduzan tərəf biz olduq. Çünki niyə? O qar qızdı, qar oğlandı, bilmirəm, onu biz düzəldə bilmədi. O da sənin sayında yaxşı düzəldərdi. Nura gör necə partladırdı. Sən hara baxdın? Sən xanımsan. Bəs sən kişi deyirsən? Kişi düzəltməli idi. Kişi vurub dağıdar. Sən düzəlt. Olmaz elə. Yox. Soyuqdur. Biz indi harda qalacaq biz? Küçədə. Va itlər də. Va va va. Canavar deyəsən. Uzağa başsa keçərsən qabağa ib yox. Sənə görən kim dayanacaqlar. Allah sənə ödürməsin, mənə lazım idi bu. Yox, yəni sən düzdür, mən sənə söz verdim ki, udacıq, yəni əminlik verdim. Hətta deyərdim ki, 100-100 sənə dedim ki, qalibiyyət bizimdir. Sən getmişsən orada o Nura ilə Vüsalı qarıyırsan, mən isə burada qarğı düzəldirəm. Bu necə, nə dərəcə bu da orada axı? Sən düzəltməliydin də onu. Niyə? İndi mənim boynuma qalmışsın. Harada yazılıb, sübut elə.
sən mənə söz verdin, dedin çox ki, söz verə bilərəm. Bəlkə mən sənə Miami-də gözəl bir istirahət üz verdim. Hanı, nəticə yoxdur. Eləcə də gəlmişsin Şamaxının, deyir, qarın yollarını qalmışıq çöldə. Oradan canavar, buradan ayı, bir adam da yoxdur, qalmışıq kimiz. Adam vaxtıdır, küçədə qalmışıq, iblis xəbərim var, harada yatacaq, onu bilərsən. Çöldə, biz dözümlü insanlarıq, nə olacaq ki? Sən nə arsız adamsan. Arsız deyirəm, çalışıram ki, adaptasiya olun situasiyaya. Dəyərli izləyicilər, hal-hazırda Aysel ilə mən bu qarlı havada kapşonlar. Çox yoruldum. Oca artıq mən danışa bilmirəm. Fikir. Ayaqlarım donduyor. Bir isti yer tapmırıq ki, gedək istidək. Harada bu bir peçdən, nə bilim, bir kebab mangalından falan közdən götürək. Bəlkə gedək qarşı Poniyax daha da belə deyim, o necə deyim. Enerji topar. Xəbərim var, gecə yer solub hələ bir şey tapmamışıq qalmağa. Saat neçədir ki? Bilmirəm ki, telefonumuz zərətkəsdə çıxarıb. Mənim də saatımın bateriyası qardan oturub. Deyirəm, Aysel, bir axtda görürəm ki, yatmağım deyir, o mənə qırğının çıxarırsan. Bəlkə elə burada, yaxın gəl, yaxın gəl, bəlkə elə burada sərilib yataq, nə külə var, nə buram var, narın qar yağır. Geçəcək ot. Zarafat edirsən sən? Yox, geçəcək, mənim sənə bir nəzarafatım olub. Belə bir yerdə görürəm ki, bir axtına yer axtar. Elə baxıram ki, sənin kəfin başı olacaq. Dur, gəl, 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 mən təsir götürdürəm. Sənə dərdə yapmaq istəyir. Mənim bu başı ilk eləmək istəyirsən, ne soğuqda? Mən başa şübədim, Aysel. Bir an, bir an görürüm, yıxdın, yoxa yıxmırsan sənə. Gəl, Əvisal, doğrudan da bu qarlı havada gecə gündüz verilişində gündüzü onlarla keçirdik. Amma gecəndə başqa yeri var. Gecəni bir qalib gəzirik. Visalı mən təqdim edim. Visal, aktyor mu deyim sənə, yoxsa gənc model mi deyim? Nə istəsəz deyə bilərsiniz. Bakı Dövlət Universitetinin coğrafi fakültəsində oxuyur. Bir gələcəyin bir coğrafi şansımı deyim. Ay, Visal, bu Şamaxı nə ilə belə məşhurdur da? Yəni, bir coğrafi şünası olaraq? Şamaxı coğrafiya şünası olaraq deyə bilərəm rəsədxana ilə. Amma belə normalda el dilində şorla məşhurdur bildiyim qədər ilə. Şordan biləsdən yəqin ki, axşam biz oturacaq, sənlə gözəl bir məkandayıq, kanasından gəldik. Aysenin yeri məlum. Çox istəyirdi şordan yesin, amma yiyə bilmədi. Axşam oturadıq, şordan da dadarıq. Bir də ki, bax bu, indi hamı özünə model deyir, aktor deyir, sosial şəbəkələr manşallah da belə, hamı sosial şəbəkədə hər kəs müğənni olub bugün, hər kəs aktor olub, hər kəs model olub. Valla bilmirsən, model hansıdır, aktor hansıdır, müğənni hansıdır, bunları seçmək olmur. Çünki bunu özləri özlərinə deyirlər, özləri özlərini bax belə göstərirlər. Amma belə mən indi səndən yol gəldiyi, fərqdən həm söhbət oldum, doğrudan da baxıram, çox qabiliyyətli, istedadlı bir gəncsən. Gündüz gecə verilişinə bütün izləyicilərini deyirəm ki, həqiqətən gəlin, bir insan gözü, el gözü, yəni tərəzidir. El gözü tərəzidir. Bəli, baxırsan, tərəziyə qoyurlar, hansı yaxşıdır onu seçirlər. Düzdür. Bir gün bax, o sosial şəbəkədə olanlar valla tərəziyə qoyulacaqlar. Seçiləcəklər, düzdür, follow yığırlar, özlərini uyuşu səbəlirlər. O da, valla, gedirsiz, fake follow alırlar, adını qoyurlar insta fenomen. O da heç Instagramda story paylaşmağı belə bilmirlər. Yaxşı, fenomen dedin, valla, bir də bunlarda bir insan var, dostum var. Həm söhbət olurum, deyir ki, mən fenomenəm, mən belə elə... Deyirəm ki, hansı aktor bizim tanınmış xalq artistlərimiz var? Xalq artistləri hansı internetdə fenomen olub, xalq artisti adı alıb? Heç biri təbii ki. Yəni, xalqı bunu seçib, dəyərləndirib efirlərdə, sosial şəbəkələrlə. Düzdür, orada da indi sosial şəbəkələrdə də mən onu əleyhinə deyiləm. Bəli, indi internet, sosial şəbəkələr dövrüdür. Hər bir dövrdün öz tələbatı var. Bugün də sosial şəbəkələrin tələbatı daha çoxdur. Amma unutmamalıyıq ki, bizim, necə deyim, karifeylərimiz olanda sosial şəbəkələr yox idi. Amma onları xalq tanıyırdı. Bax, bunun səbəbi bir deyərdin, mən çox... Bunun səbəbi məncə elə cəmiyyətin özüdür. Yəni, hər kəs hər kəsi qınaq obyektinə çevirir, amma insanı o follow yığanda da, harasa dəvət eləyəndə də, açılışa, ya reklamlara dəvət eləyəndə elə cəmiyyətin bir nümayəndələridir. Nə deyim, hər kəsin yolu açıq olsun, amma nə olsa, profesional olsa daha yaxşı olar. Deyir ki,
Doymadın qardan? Yox, yox, qara baxıram, bax. Görürsən, ağa baxdı da qar. Yəni bu insanlar da ki, hər bir şeyi deyir, ağı qaradan seçirlər. Bax, görürsən, əlcəyim qaradır, qar ağa baxdı. Onsuz da ağı qaradan seçirik. Necə biz görürük, bu ağdı, bu qaradı. O ağlar hər zaman cəmiyyət tərəfindən, xalq tərəfindən elə ağ olmaq qalacaq. Qaralar da qara yerində qalacaq. Elə gündüz gecə verilişində də söyləyirəm, doğrudan da deyir ki, sizə özünüz yox, qoy başqa dil tərifləsin. Düzdür. Valla, insan öz-özünü tərifləyə bilər, deyər məndən yoxdur. Ay, mən də bugünküm ki, duradan yoxdur. Hamı kimi deyirlər, yəni. Hə, amma qoy misal, desinlər ki, misaldan yoxdur. Onu mən deyim, yəni qıraqdakı desin. Bəlkə siz gəncsən, mən biraz yaşlı səndən böyüyəm, ola bizim fikirlərimiz üstə düşə bilməz. Amma, çox düşür. Deyirəm ki, doğrudan da insan... Ağlın yarı bildi də deyirlər, yəni. İnsan öz-özünə yox, qoy xalq özünə qiymət versin. Düzdür. Hamı deyir, mən özümdən razıyam, mən ulduzam, mən öz-özümə dəyər verməsəm, o birisi nə deyəcək? Yox, sən özünə verdiyin dəyər başqadır. O sənin dəyərində, amma qoy xalqın dəyəri başqadır. İnsan dəyər görəndə özün deməyə sözə ehtiyacı qalmır ki. O da düzdür. Bax, indi sənin yəqin ki, tələbələrin var da, yetişdirirsən. Yox, mən özüm də tələbə olmuşam, professional təhsilini almışam, amma həvəskar yanaşıram. Çünki hər kəsin, hər bir sənətin öz incəliyi, öz detal var. Misal üçün, bizdə 1.60 boyuyla deyir ki, mən modeləm, 90 kilogram çəkisi ilə deyir ki, mən modeləm, elə bir şey yoxdur. Dünya standartlarında 1.85 boyun üzərində olmalıdır oğlanlar üçün, 1.75 boy minimal olaraq qızlar üçün olmalıdır. Mənim boyum 1.79-dur. Mən burada hansısa bir professional şəxsin yanında desəm ki, mən modeləm, məni gülünc qəbul edər. Bu sadəcə həvəskar olaraq, fashion model olaraq yanaşıram mən buna. Başaçım, siz hansısa geyim butikləri, fashion modeli, hansısa bir ürünləri reklam edirsiniz? Amma bizdə 1.60 gəlib çıxır, hətta 1.30-lar gəlib çıxır ki, mən modeləm, yəni həqiqətən gülüncdür. Ona görə də inşallah bizim incəsənət daha da inkişaf eləyər. Bu, elə qaralar yığışandan sonra ağlar ortada qalar. Hə, elə ağ dedik, qarı da gördük. Bugün ağ günə biz çıxmışıq. Yenə deyirəm ki, bizim rejissorumuz Alif ki, belə bir ideya verdi ki, Nura, gündüz gecədə gəl, bəlkə sənin qonaqların olsun. Hı-hı. Hər zaman tək gəzirsən. Doğrudan da qonaqla daha xoş oldu. Bilirəm, bizi izləyənlər üçün də maraqlıdır. Siz də əgər gündüz gecədə... Bizim üçün də çox maraqlı oldu. Bütün veriliş heyətinə və kanal rəhbərliyinə təşəkkürümüzü bildirir ki, belə bir layihə ortaya çıxartmışsınız. İnşallah davamlı olsun. Reytingi bol olsun. Əgər misal burada varsa, reytingi bol olacaq. İnşallah. Bəli dostlar, bir daha gecəniz xeyirli olsun. Nəhayət ki, bir dənə market güclə də olsa tapdıq. İstədiyi sosiska, kalbasa götürək, sonradan Aysə ilə məsləhətləşdi, qənaətə gəldi ki, bir belə bir toyuq götürdük, bunu biraz yüngülvari hala saldıq, şişə keçirtdim. Çalışacağım ki, Aysə üçün qarlı vaxtda soyuq havada odunun yanında romantik abı havası yaradmaq. Sözü vermişəm ki, hər şey yaxşı olmalıdır. Əlimdən gələn əsirgəmirəm. Aysel, haradasan ay Aysel? Hə, Aysel. Zəhrimar haradasan? Gəl də, belə eləmə də, əlimlə səhət çalışıram. Oğru, hələ bir tam şişlə vuradım. Sənə üçün damışam Aysel. Fədakarandı, məsələn, bunu bilirsən. Acı olmaq, əlimə çiymətim, əlif də bilmək. Eyb yox, artıq məcbur olsa. Deməli. Yenə bu odun kömək eləsən, şad olaram. Mən əlimi buran deyiləm heç nəyə. Nəsə, belə bir şey çalışaq eləyək. Sən bunu bacarmasan, özüm bu odunu yandıracam. Toyuğu çıxardıb şişdə, səni çəkəcəm şişə. Hələn, bu yaxlar mənə qarın içində attın, o mənim yadımdan çıxmayıb. Odur ki, əgər bunu sənin üçün eləyirəmsə, böyük təşəkkür elə kifayətdir. Aysin, üzürlü say. Amma məcburam sənin üçün. Nura indi orada kefindədir. Vüsalına biz burada qalmışıq. Odun piliyirik. Səbirli. Aha, yandı. Əli çək də. Mən də xüşüyürəm. Cəhənnəmi şüştəsən. Yo, yo, mən də şüyürəm. Sənin üçün çalışıram. Valla, dostlar, ilk dəfə də belə bir situasiyona qarşılaşıram. Əgər yanlışlıq varsa, üzrlü hesab edin. Çox xahiş edirəm. Gözə biraz alıblansın. Çox da şey olmasın, közünə düşsün. Heç olmasa səhər cəmatın şişinə fərq qaytar. Orada verəmsən. Məncə gedər. Soyuq bir yandan, amma ki, bu istinin yeri başqadır. Nəqə şey kebab, toyuq kebabı. Çirəyimiz yoxdur amma. Nə var idi ki?
balaca butuqaydı. Görmürsən, biz üşmüşdür, güclə tapdıq. Biz üşmüyor, bu yaxşı idi. Burada soyuqdan bizdən beş qədər biz üşdü. Gülmə, güldürmə məni də yalanma. Yox, mən sağ olsun, könlümü alın. Həm gülürəm mən. İtlərə bax elə. Gəlin. Qorxunç. Gəlin, qonağımız olun, gəlin. Eləmə elə, qorxuram itlər. Gəl, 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 gəl. Nəsdi? Gəl, özünü oxşamışları çağırdı yanımıza. Qəşək, bax, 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 kebab. Vurasan cana, olacaq can dərmanı. Vay, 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 vay. Deyirəm ki, hə? Şuna da baxıb deyirdik ki, qarda ocaq yanar. Doğrudan da yandı. Niyə yanmırdı ki? Əgər burada mən varamsa yanmalıydı. Sənin kimi xanım, sənin kimi dostum, qonağımız əgər soyuda qalsaydı, həqiqətən çox böyük günah işlətmiş olardı. Onun üçün də... İstidir, sən bura istidirsən. Neyə day? Uduzmuşuqsa çəkməli idi, hə? Gecə saat neçədir artıq? Niyə qurtarlırsan onu? Bax, yudun, bax, əllərimdə. Əllərimdə bişir sənin üçün, görürsən? Hansı tərəfin xoşdur, o tərəfin qızardım? Budunu. Döşünü, yoxsa budunu? Budunu. Bu arada, iki dənə qonağımız var. Və onlar, gəl bura, gəlin bura, gəlin, bizim bir mehriban olaq burada. Qonağımız olun, nə olar ki? Dondum, ilahi. Burada pişməyəcək, gəl çiy yey. Çiy yiysən, necə ol, mənə də bu, mənə dəməz, artıq. Çox acımışam. Bir, tut bunu. Nə belə, tez qızarsın. Nə, nə yey? Pişik biraz. Pişib. Pişib. Nə, necədir? Gə sənə deyən, bunu tut belə, mənim əlim. Tut, tut, tut bunu qopar. Necədir? Çörəkdən ver, ver. Necə deyim, deyən? Doğru da, bir dənə, bir xanımsan, nə olar ki? Deyən? Bu nə də? Valla, bunu yemək olmur, biz zülmünü başdan yağın. Çəkildi, nə istəsən? İmkan verir, yay da. Rahatçılıq yox, meşənin ortasında rahatçılıq yox, Allah haqqı. Günah da verir, deyirsən. Gəl bura, gəl bura, ala. Al sənə qurban ol, tut. İmkan verir, yay, mehriban olaq. Kefim düzəldi, acıydım. Niyə düzəlməz ki? Belə yağlı tikədən sonra. Bəli, dəyirli dostlar, hər kəsən sabah xeyirli olsun. Bura yaman qar da yıxılmasan yaxşıdır. Onsuz da bütün gecəni əziyyət çəkmişik. Dün gördüyünüz kimi qonağımız Aysel ilə necə kebabı yedik, cana vurduq. İndi artıq Aysel'in agresiyası da deyir, göylərə qərb olub, mehribanlaşıb məndən. Parıltı dişlərin canı üçün bu ara dişlərimizə görə Rafael doktora dərin-dərin minnətdarımızı bildiririk. Heç bir estetik müdaxili olmadan, əgər estetik görkənə malik olmaq istəyirsə diş cəhətdən, o zaman müraciətimiz kimi olacaq? Təbii ki, Rafael doktora Instagram səhvəsi əlaqə nömrəsi qeyd olacaq. Deməli, hal-hazırda biz yaxınlaşmışıq burada bir müzeyə, Şamaxıdayıq. Sabahınız xeyirli olsun. İcazənizə də daxil ola bilərik. Buyur, Aysel, geç. Oy, yıxılmasaq yaxşıdır. Gəl, Aysel, çıxar yuxarı yəqin ki. Hər zaman o efirdən görmüşük. İndi amma maraqlı bir... Oy. Siz zəhmət olmasa bir özünü təqdim edərsiniz bir rahat yerdə. Bir də ki, onun haqqında məlumat verərsiniz, o bu nəhəng bir
hegemon mən deyərdim. O necə deyim, aparatura nə deməkdir? Siz ilk öncə zəhmət olmasa bir özünüz haqqında məlumat verin. Nə çəkirsiniz, nə işə baxırsınız? Deməli, mən adım Sabah Həkim Alışovdur. Şad olduq. Bu da Şamax Asurasiyasında elmi işçiyəm. Olduz fizikası üzrə mütəxəssisəm, doktorantam. Siz də xoş gördük bizim rəsədxanamızda. Təşəkkür edirəm. Xanım, deməli, mən xanımı tanış edeyim. Respublikanın top modeli, əlavə olaraq yeni başlıqlar ifaçı, aktrisa, yəni incəsənət fəaliyyətində hər tərəfi şaxələnmiş, istedadlı, fərasətli xanım Aysel Xaləfov. Mən də aparıcı Baraq Dənizadə. İkimizə şad olduq. Xoş gördük. Təşəkkür edirəm. Çox sağ olun. İndi bir bu deyilmir, zəhmət olmasa bunu bir götürərdim. Bu nəhəng, insan baxanda bir anı vahiməyə. Nədir bu belə? Bu adı nədir? Bunun adı gedir teleskop. Aha. Teleskopun hərfi mənası, yəni telə uzaq, skopya görmək, yəni uzağı görmək mənasındadır hərfi mənası. Bəli. Amma müasir dövrdə teleskop artıq vizual müşahidədən çıxıb, artıq səma cisimlərinin elektron müşahidəsi, bir çox atmosferdən kənar yeni problemlər var. Məsələn, bizim rəsədxananın əsası qoyulub 1959-cu ildə. Bəli. Amma təsadüfən aparıb periqoda tikdə gətirib burada düşmüşdür. Buna qədər 1953-cü ildən 59-cu ilə qədər bütün SSR dövlətlərinə, o cümlədən də Azərbaycan ərazilərinə ekspedisiyalar təşkil ediblər ki, ən yaxşı coğrafi nöqtə seçsinlər, orada böyük teleskop yerləşdirmək mümkün olsun. Nəticə olaraq iki ən yaxşı yer seçdik. Bütün SSR məkanında. İkisi də Azərbaycan ərazisində. Hansı? Biri Şamaxı? Biri Bakı Piriquluda, biri də Şuşada. Ooo, eşit olsun, inşallah. Şuşa, bəli, Bakıdan uzaq olması, bir də həmin o seçilən coğrafi nöqtə yol problemi olması nəzər aladılar ki, məhz bu Piriqul ərazidir. Şuşa demişkən, həqiqətən, əvvəla eşq olsun bizim prezidentimizə və rəşadətli ordumuza, şəhidlərimizin ruhunun qarşısında baş əyirik ki, artıq Şuşa bizimdir. İnşallah bu həmin, belə deyim, o atmosfer orada yaradılacaq. Buna mən əminim. Orada da mənəş bir teleskop çıxıb orada da. Bura gib çəkərik, ICBL-də. İnşallah. Buranda özünə məxsus iqlimi var. Məsəl üçün, dəniz səviyyəsindən 1500 metr yüksəklikdədir, atmosferin təmizliyi çox yüksək səviyyədədir, nisbi rütubət çox hallarda normaldan aşağıdır və ən əsası il ərzində təmiz, yəni aydın keçən gecələrin sayı burada məhz il ərzində 200-ə yaxındır. Yəni, məhz bu şəraitin imkan verib dünyada ikinci, SSR-də birinci olan güzgüsün diametri 2 metrin teleskopun burada tutulməsinə qərar veriblər. İndi məlumata görə çox sağ olun. Bir sual vermək ki, gələndə ICB ilə mənə maraqlı gəldi ki, niyə məhz Nəsrəddin Tusi? Biz məlumdur ki, Nəsrəddin Tusi Azərbaycan Astronomi İlisinin banisi hesab olunur. İlk dəfə 1259-cu ildə indiki Cənubi Azərbaycan İran ərazisində Himar rəsədxanasının əsasını qoyub. Təbii ki, Nəsrəddin Tusi əslən Azərbaycanlıdır. Onun əsli Ordubadın və Nəfkəndindəndir. Və bunları nəzərə alaraq, 1981-ci ildə Şamaxı Astrofizika Rəsədxanasına artıq Nəsrəddin Tusi adına Şamaxı Astrofizika. Yəni, Tusi'nin əslən Azərbaycanlı olmasına görə bizim rəsədxanada məhz Tusi adına verilir. Tamam, anladım. Ayşe, sən hər hansı bir sual olarsa bir istəyir. Mən bir sualım oldu ki, həm-həzədə baxmaq olur teleskopdan. Bəli, teleskop baxmaq olur, baxarız. Buradan qalxışız, okuyar görürsünüz, bu axtarıcı borcu, oradan bu axtarıcı gözdən baxa bilər. İlahi, özümü göylərdə arzı hiss edirəm mən. Artıq zirvədəyəm. Marta yaxınam deyəsən. Yox, yox, bilsin. Hansı dəlikdən baxaq? Hə, çox həyəcanlandı. İlahi, pərvərdəgəri, bu nədir belə? Orada yaxşı olan qırmızıya çalan bir şey görəm. O nədir? O nədir orada? Üzr istəyirəm. O nəsə qaçır göydə. Nədir o elə?
Bəli, gündüz gecə verilişini izləyiciləri. Baxmayaraq ki, Aysa ilə mən uduzduq, İnci Aysa ilə gələ-gələm həmsöhbət olduq. Dedi, elə düzdür, dönər o əziyyətləri çəksək də uduzmağa dəyərdir. Təşəkkürümüzü bildirir ki, İstəyimiz nəzərə alaraq hal-hazırda hara gedirik? Azərbaycan Milli Elmlər Akademiyası Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsadxanasına. Görək orada nə kimi maraqlı bir şeylər sizi bizə göstərəcəksiniz ki, Nura ilə Vüsala acıq verək ki, uduzmağına baxmayaraq, va, biz də belə. Bəli, bizim üçün necə deyərlər, qış da bahar kimidir. Möcüzəvi bir otaq deyərdim mən hətta. Buyurun, gəlin, keçin. Bu nə mükəmməllidir. Aa, bürclər! Bürclər deyir, nə yoğurdum, nə yaptım, hazırca kökə tapdım. Niyyətin hara mənzilində ora. Bax, əqrəb, oxatan, sonra balıqlar. Siz bir yaxud dediniz ki, bizə meteorit, nə düşmüşdü? Meteorit, düzdür mü? O da mı? Bu bir hamam aksesuarına oxşatdım bunu, amma yuxarıdakı deməli dəmir meteoritdir. O baxın, o dəmirdir. Deməli ümumiyyətlə meteoritlərin mənbəyi Yupiterdən Marsın arasında asteroid qurşağı olur. Orada asteroidlərin toqquşmasından sonra xırda kosmik hissəciklər əmələ gəlir. Onlar orbitdən çıxır, həm yer, həm də başqa planetlər istiqamətinə gedə bilir. Və mən bir anlıq baxdım, düzdür, mən vaxtı ki, ümumiyyətlə kimya fənnini qətən sevməmişəm, amma deyəcəm, sevərək deyəcəm. Ən azı o kimya fənnini biz mütahilə edərək, oxuyaraq bu səhvə gəlib çıxmışıq, onu da vurgulamasaq günah olmuş olar. Yardımlı meteoritdir Azərbaycanın ərazisi, çəkisi 127 kq, tərkibi dəmir 92,5%, nikel 6,7%, kobold 0,14%, üzr istəyirəm, mən Rus sektorunda təhsil almışam, bir Azərbaycanda belə çətinlik çəkirəm bu kimi xırdaçılıq məqamlarında. Düşmə tarixi 24 noyabr 1959-cu il. Çox gözəl bir tarix imiş sən demə. Belə. Ən əsası çəkisi. Çəkisi dedim axı, 127 kilo. Çünki çəkisi sizə nəsə bir demədi fərqlilik. Ümumiyyətlə, meteoritin normal dəmirdən fərqi odur ki, meteoritin sıxlığı normal dəmirdən 3 dəfə yaxın ən azı çox olur. Bəli. Təbiətdə belə bir dəmir olsa, onun kütləsi olmalıdır 30-35 kilogram. Amma bunun kütləsi 127 kilogram. İndi mənim anlayışım yox deyərək, bəlkə də biraz qeyri, o deyir, savadlı sual vermiş olaraq. Amma ki, bunu demək istəyirəm, qalaktikanın hansı ərazisindən gəlib düşüb, hansı planetə yaxınlığına? İstədim bayaq əvvəldən başlayayım ki, danışmaq. Buyurun, görüm hardandır. Söz sahibi sizsiz. O sualları biraz özünüzdə aydınlıq gətirəsiniz. Mədə qalaktika, ümumiyyətlə, böyük anlayışdır. Qalaktika, bizim qalaktikada 200 milyard ulduz var, onun birindən biri bizim günəşdir. Biz o günəşin ətrafında planetlər, asteroidlər, kometlər fırlanan bir sistem əmələ gətiririk. Amma bunların mənbəyi adətən olur Yupiterdə Marsın arasında ki, asteroid qurşağı. Bəli. Heç bir qıraqdan demək olar bizim günəş sisteminə səma cismi gəlmir. Ona görə demək olmaz ki, bu qalaktikanın hansıdır. Yəni bizim günəş sistemindən gələn demək səma cismlərdir bunlar. Düzdür, təbii ki, gələndə olan özlər daha böyük olur. Onlar yerin atmosferinə keçəndə çox yüksək temperaturdan, sürətlə gəlirlər. Təqribən olan sürəti ortalama 30-40 km arasında dəyişir saniyədə. Onun atmosferə keçəndə yüksək sürəti sürtünmə əmələ gətirir, sürtünmə nəticəsində başlayır yanmağa. O gündə demək olar həyatımıza görmüşük, o deyirlər filan kəs öldü, nə ulduzu düşdü, onlar hamısı deyir, ritüallarda mən elə bir şey inanmıram. Amma yenə də məncə Aysələ də maraqlı olar, mənədə və gündüz gecə verilişin izləyiciləri və bizim ən əsas insanlardan biri olan, biz deyir, ərsəyə gətirən Aliklə Elnura da maraqlı olacaq ki, ulduz özü yerə düşərkən hansı həcmdə ola bilər? Necə ola bilər? Düşə bilər mi ümumiyyətlə? Təhsilsinə deyərdim, yer ulduza düşə bilər. Yer, o necə olur? Ulduz... Bax, ulduz görürük gecələr, parlaq bir şey. Parlaq. Bizim günəş görürük, bizim o günəş o cırtdan ulduzlardan biridir. Hələm cırtdan. Hesab verirsiniz. Amma elə ulduz var ki, 100 min dəfə bizim günəşdən böyükdür. Amma bizə nöqtə boyda görsək. Bizə nöqtə boyda, çünki məsafə işıq ilindən hesablanır, bir neçə milyon işıq ili ola bilər. Yəni, bir milyon işıq ili, yəni işıqın
bir ildə getdiyi məsafəyə bir işığı deyirlər. Təbii ki, işıq oradan çıxıb, tutaq ki, 10 milyon ildə hələ bizə gəlir işıq sürətindən, biz hələ onu indi görürük. Əslində, gecə göydə gördüyümüz ulduzlar ki, var, olan çoxu orada yox. Olan farklı gediblər, təkamül mərhəlisində. Sadəcə, bir neçə milyon il qabaqdan çıxandı ki, işığı, biz hələ indi onu görürük. Yəni, bu yerdə bu cümləmin vurğulamağı doğru olar ki, İlahinin ən böyük möcüzəsi elə biz, insanları, bəşər övladlarıyıq ki, bu kimi xırdalıqları, bu kimi möcüzələri Aysel kəşf edə bilirik, doğrudan da. Bizdə indi muzeyimizin ən maraqlı eksponatlarından biri var. Bax, bu qurğu, böyük teleskop getdik, bax, 2 metrlik teleskop. Həmin o teleskopun bu əvvəlki idarəetmə boyutu olub. İşləyirmi bunlar? İndi işləmir. O teleskopu açmaq, bağlamaq, koordinatdan yığmaq üçün bundan istifadə edirdilər 2012-ci ilə qədər. 2012-də o teleskop modernizasiya oldu, tam avtomatik sistemə keçdi. Bu aparat da kəni ildən qaldı? Bu, demək, 66-cı ildən 2012-ci ilə qədər istifadə olunur. Sonra modernizasiya olundu, indi bunu bir kompüter əvəz elədi. Həm də biz bunu saxlayırıq, yəqin ki, sehirli xalatını baxmışız. Aydın, mən inanırsınız ki, o sual vermək istəyirdim ki, bu nəsə mənə... Görür, sehir xalat dedi, sehirli bir şey baş verdi. Hə, deməli... İlhan müəllim uşaqları Marsa göre ekskursiya... Allahdır daha, hə, bilmir. O gəmiyi də tabutu baxdırır. İndi sizə bir sual verim, hörmətli, gözəl, cənab insan. Sehirli xalatda, sehirli xalat, çox ona baxmışam. Nə bilim, belə elədiyib, bəlkə belə elə düşə hansısa bir ölkə. Olarmı? Elə bir möcüsə, nə var oraya, oranı açıb, oranı bizə aid deyil. Mən bəlkə şiqaf gördüm. Xanım da harada şiqaf görürsə, bəlkə qadına aid bir əşyə axtarım, qınamıram. Mən top basam qırılacaq, qırılsa yəqin üzülə səhv eləyərsiniz. Qırılmağından qorxmayın, də gördünüz, başqa plantada düşdünüz. O zaman... Qaytarmaq çətin olur. Çitrakuta, çitrakuta, işvara. Çitrakuda? Yox əşi. Çitrakuta, çitrakuta, işvara. Çitrakuda, çitrakuda, işvara. Ayravana... Ayravana gedirik. Yox, Ayravana, Ayravana, Çandrika. Ayravana, Ayravana, Çandrika. Azərbaycanlı elm adamlarının, alimlərin astronomiyada deməli, verdiyi töhfələrə görə bir neçə asteroid var ki, onlara Azərbaycanla bağlı adlar verilir. Aha. Bax, onların fərzlərin siyasi, bax, o tablolarda var. Yaxınlaşaq, buyurun, icazəyəsən də rahat olun. Bax, bunlardan asteroidlərdən, asteroidlə kiçik planetlər gedirik. Bəli. Birini Azərbaycan öz adını verirlər. Bu, 2698, bu katalogdan məhz verilən var. Orbiti göstərilib, Jüpiterdən Marsın arasında olur. Yerdən, günəşdən orta məsafəsi astronomik vahiddən, ümumiyyətlə, astronomiyada dediyimiz kimi məsafə vahidi olaraq kilometrdən çox nadir hallarda istifadə edirlər. Əsasən, yerdən günəş arasındakı məsafə, yəni günəş miqyasında 150 milyon kilometri bir astronomik vahid qəbul edirlər, məsafəni bu nəsibdə hesab edirlər. Azərbaycanla bağlı Nizami Gəncəmin adına var, kiçik planetlərdə. Müslüm Maqamayev adına var, bu baba Müslümdür. Hüseyin Cavid adına var. Bizim Rəsədxan adına var, İngilizcə baş əhvlərdir, Şamax astrofizikalarıdır. Nəsrəddin Tosun adı var, Hüseyin Cavidəm də var. Bunlar da təsdiq edən beynəlxalq sertifikatlardır. Məsələn, burada da var, Marsın səhvidir bu. Bizdə bir dünya şöhrətli alim olub, Nadir İbrahimov. Nadir müəllim burada yaşayıb, yadıb. Xüsusən də 70-ci illərdə aldığı nəticələr Mars üçün bu günümüzə qədər də elm aləmində etalon sayılır. Bəli, dəyəli dostlar, bugünkü eksponat səyahətimizin çox təəssüf ki olsun deyərdim. Sonra gəlib çıxdıq, çünki insan baxdıqca baxmaq istəyir. Böyük təşəkkürümüzü, minnətdarımızı bildiririk ki, dəyərli vaxtınızdan düşünürəm bizim timsalımızda olan komandamız heyətini. Çünki biz simo olaraq ön planda iki nəfəri, ekip olaraq arxa plandadır. Ümumi olaraq bizim, belə deyərim, qulumuzda deyəndiniz. Dəyərli vaxtınızı dəyərli insanlara ayırdınız. Çox minnətdarıq. Sağ olun, bizə də xoş oldu sizi burada görmək. İnsanları nəsə öyrənmək istəyəndə biz bildiyimizi onlardan paylaşmaq bizim üçün çox xoşdur. Hər halda düz biraz vaxt darlığına görə ümumi sizə məlumatlar verə bilmədik. İnşallah bir vaxtı da elə vaxt seçəsiniz ki, sizə aydın. Həcənlanmayın, başa düşdüm. O zaman, dəyərli dostlar, eşq olsun sizin timsalınızda olan mərhəmətli kəslərə. Təşəkkürlər.